5 mərtəbəli yaşayış binasında söküntü işləri gedir. Burada yaşayanların əksəriyyəti köçürülsə də, bəzi mənzillərdə yaşayış hələ də var. Bu mənzillərdə heç nə baş verməmiş kimi həyat öz axarı ilə davam edir. Bunu eyvanlardan asılmış paltarlar da təsdiq edir. Nəsimi rayonu 20 Yanvar küçəsində yerləşən bu 5 mərtəbəli bina qəzalı vəziyyətdə olduğu üçün sökülüb. Burada yaşayan ailələr köçürülsə də, yalnız 3 ailə hələ də burada yaşamağa davam edir. 3 ailənin getməməsinə səbəb onlara edilən təkliflərlə razı olmamalardır. Deyirlər ki, əgər tikintini aparan şirkət onlarla razılaşmasa, o zaman sona qədər öz mənzillərini tərk etməyəcəklər. Evin içində otura-otura mənzilləri söktülər. İç günündədir bizim blok. Mənim 2 otaqlı mənzilim var, mənim də 2 oğlum var. Mən dedim ki, bir dənə 2 otaqlı ver, bir dənə də rayon icra hakimiyyəti də xahiş eləmişdi bunlardan. Bir dənə də bir otaqlı mənzil ver. Bu, mən əlil oğlumla 2 otaqlıda oturum, bir otaqlıda da o biri oğlum otursun. Bizim təklifimiz 2 evdir, 2 mənzildir. Amma ki, əvvəl demişlər verəcəyik, amma sonra dillər vermirik. Bizdə 3 otaqlı, prosta ki, 2 dənə xırda mənzilli ev götürmək istəyirik. Xırda kvadratdır. Bizdə ardasa 55-dir. Düz 17-yə razılaşmışdıq, sonra dedik ki, yox, hələ 93-dür. Daha sonra tikinti aparan şirkətin nümayəndəsi ilə görüşdük. O bildirdi ki, köhnə binanın yerində bir bloklu, geniş həyətli 16 mərtəbəli bina tikiləcək. Burada yaşayan sakinlər də bina hazır olduqdan sonra evlərinə köçürüləcəklər. Bina isə 2 ilə təhvil veriləcək. İşlər mart ayından başlayıb, ümumi məlumatlandırılıb, qonşularımıza xəbərdarlıq verilib hamısına. Köçürmə işləri demək olar, hamısı sona çatıb. Bütün müasir tələblərə uyğun texniki ilə təhsilat olacaqlar, hamısı var. Və belə deyək də, uşaqlar üçün, oynamaq üçün sahə olacaq, uşaq əyləncə yeri olacaq, sakinlərin istirahat eləmək üçün ağaclar, yaşıllıqlar, hamısı nəzərə alınıb ki, hətta yeraltı maşını dayanmaq üçün yer olacaq, dayanacaq olacaq. Bəs binada yaşayış olduğu bir vaxtda tikintinin aparılması qanunvericiliyə nə dərəcədə uyğundur? Azərbaycan Respublikası Konstitusiyasının 13-cü maddəsinin 1-ci hissəsinə əsasən mülkiyyət hüququna təminat verilir, dövlət tərəfindən mülkiyyət qorunur. Bu baxımdan vətəndaşlara məxsus mənzillərin sökülməsi yalnız vətəndaşla şirkət arasında bağlanmış müqaviləyə əsasən həyata keçirilə bilər. Əgər belə bir razılaşma əldə olunmursa, məsələ məhkəmə qaydasında həll olunmalıdır. Əlavə olaraq bildirmək istəyirəm ki, vətəndaşlara bu cür hallarda mübahisələrin həllinin ən optimal variantı vətəndaşlar əlavə olaraq ən azı 30% əlavə yaşayış sayısının verilməsi ilə mənzillərlə təmin olunmasıdır. İndi məsələnin həlli qalır tərəflərin öz aralarında razılığına ya da məhkəmə yolu ilə hüquq müstəvisində həllinə. Hürü Əliyeva, İlham Abbasov, İTV Xəbər.